Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusunun əskəri özünü güllələyərək intihar edib. Bu barədə Bakıfsin sorğusuna cavab olaraq Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib, qeyd olunub ki, iyulun 13 saat 23 radələrində Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Manafzadə Ruslan Şərifoğlunun avtomat silahdan açılmış. Atəş nəticəsində ölməsi faktı ilə bağlı Hərbi Prokurorluqda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanmaqla hazırda istintaq aparılır. Allah rəhmət eləsin. Amin.